tamşaçlar, əziz izləyicilərimiz, xoş gördüksün hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun bu andan etibarən. Bəli, bir başdan deyim ki, sizin üçün çox laf, çox darıxmışam. İnşallah həsrət içimizdən qovub, Vüsalın şərbətini sizinlə birgə bu andan etibarən dadacağıq. Gözüm gözlərinizdən uzaq olsa da, könüldən könülə, bəli, yollar göründü. Yollar göründü ki, artıq bugündən etibarən Xəzər televiziyasından könül dünyamız, könül dünyanıza səyahətə başladı. Bu səyahətin bələdçisi mən bəndəniz Səyyarə Səyyab, onların iştirakçısı isə siz dəyərli tamaşaçılar əlbəttə ki olacaq. Biz bu dünyada nələrdən danışacağıq, nələrə başvuracağıq, biz keçmişdən danışacağıq, biz çağdaş və klasik ədəbiyyatımızdan, musiqimizdən, folklorumuzdan, bizi, sizi maraqlandıran bütün mövzulara inşallah toxunacağıq. Bugünkü verilişdə də, irəliyən verilişdə də, bu verilişdə, bu proqramda bizim belə deyək də, ruhumuzu riqətə gətirən, ruhumuza təzəlik gətirən, ən incə duyğularımızı titrədə bilən sənət adamları meydanda olacaqlar. Sizinlə çox şeyləri paylaşacağıq və ona görə də deyirik ki, bəli, bu andan etibarən artıq könül dünyası öz proqramını açıq elan edir və deyirik ki, hamılıqla bu proqrama xoş gəldiniz artıq. Xoş gəldilər də, Ələkbər müəllim. Təşəkkür edirik Uğur İnstrumental Ansamblı. İlk verilişimizin qonaqları siz, dəyərli sənət adamlarınız. İnşallah bizə uğur gətirəcəksiniz, buna inanırıq. Və mən çox böyük sevinç hissiylə bugün məclisimizə, verilişimizə təşrif buyuran qonaqları təqdim etmək istəyirəm. Bəli, böyük şairimiz, unudulmaz şairimiz Rəsul Rza yazırdı ki, insanda insanlıq oyadın, kamança çalın. Bəli, belə deyək də, neçə illərdir kamanı ilə ürəyimizin o sarı simini ovdan, oxudan, sağlığında öz heykəlini qoymuş sənətkar, Respublikamızın xalq artisti, böyükdən kiçiyə hər kəsin sevib seçdiyi bir sənətkardır. Habil Əliyevdir bugün bizə təşrif buyurub, xoş edib, səfa gətirib. Mən ayağa qalxıram və çox böyük sevgi ilə Habil müəllimi dəvət etmək istəyirəm. Habil müəllim, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Nə xoşdur sizi hal-hazırda bizimlə görmək. Əllərinizi məhəbbətlə sıxıram. Xoş gəlmişsiniz və sizi icazənizlə yerinizə alıram və bugün bolca ürək boşalacaq. Təşəkkür edirəm. Və əsamşaçılarımız, əziz dinləyicilərimiz, indi sizə təqdim edəcəyim qonaq doğrudan da onun ürəyə qəlbi təpədən dırnağa qədər poeziya ilə döyünür. Onun ürəyində elə bir atəş var ki, inanın ki, onu dinləyən üçün, bütün izləyicilər üçün, bütün tamaşaçılar üçün hər kəs öz payını götürəcək. Respublikamızın əməkdar artisti Ağalar Bayramovdur bugün bizimlə. O da təşrif buyurub, xoş edib, səfa gətirib. Ağalar mənim, xoş gəlmişsiniz sizdə. Sağ olun. Təşəkkür edirik dəvətimizi qəbul etdiyiniz üçün. Buyurun, əyləşin. Xoş gəlmişsiniz, könül dünyamızın ilk qonaqlarısınız. Xoş gəlin, ilkin sözü sizə verək. Bir xeyir duanızı eşidək, bir həsb hal edək, abil müəllim, buyurun. Bu xeyir duanı mən elə verirəm ki, səmimi qəlbdən. 90 yaşına gedirəm. Allah mənim səsimi, yaxınlaşıram Allaha yavaş-yavaş. O eşidər. O şey ki, layiqdir. Xalqın xoşuna gəlir. Onun üzərində əziyyət çəkilir. Zəhmət çəkilir. Gələk bu şeyi Allah qəbul eləsin. Gələk bu şey bəyənilsin. Xalq da qəbul eləsin. Gözəl təəssürat olsun. Mən hiss edirəm ki, bugünkü gün burada nəsə var. Mənim özümü artıq cəlb elədi ki, burada bir bayram əhvalı ruhiyyəsi var. Aha, bəli. Allah bu bayram əhvalı ruhiyyəsini bu xalqın əlindən almasın. Amin deyirik. Bu xalq bayrama yaraşan, xalq da bayrama yaraşan. Gəlin, hamılıqla bir Habil müəllimin fikirlərini alqışlayıq. Təşəkkür edirik. Gözəl bir istəklərdir, Habil müəllim. Ağlar müəllim, belə olur da insanın insana hədiyəsi, bir xoş sözü, bir ilıq təbəssümü. Yadıma bəyəqə Məmməd Araz'ın bir sözü düşdü ki, könül bugün nağıl danış, dünənimə qaytar məni. Ələnməmiş, üyünməmiş, öz mənimə qaytar məni. Bacım, amma sevinəndə ki, bugün könül dünyamız ilk startum verir Xəzər TV-də. Mən sizə uğurlar arzulayıram. Bilirsiniz, mən inanıram ki, bu verilişə, elə əvvəllərdə olduğu kimi, İç dünyası olmayan, könül dünyası olmayan adamlar olmayacaq.
Burada sözün böyüğü manasında sizin sözünüz boyda ürəyiniz var. Ürəyiniz var, boyda sözünüz var. Elə insanlar burada cəlb olunacaq və bütün təbəqələri sevindirəcək, xalqı sevindirəcək. Yəni, bax, sizin bu verilişiniz. Sizi mən bir daha ürəkdən təbrik edirəm. Və sözümün əvvəlinə bir də qayıdıram. Bir var hava. Hava. Yəni, ruzigar. Bir var oyun havası. Bir də var kimsə kiminsə havasını oynayır. Bacı, siz öz havanızda, öz dəminizdə oldunuz. Mən sizə uğurlar arzulayıram. Uğurlar arzulayıb deyirəm ki, elə bax, öz havanızda, öz dəminizdə qalın. Bu qoca dünyanın yüz havası. Amma hər havaya oynamadan, hər kəsin dünyada öz havası. Çiçəklər, güllər də sakit dayanmır. Qol açıb süzürlər yaz havası. Məsələn, evlilər oğul uşağı subaylar oynayır qız havası. Yetimi avladır gəl-gəl havası. Boş yerə gözünün yaşından. Yaman xatalıdır namərdin havası. Kimsə oynamışsa başlar. Mağardır yer üzü səf-səf dayanır. Hamı bir-birinə qarşı oynayır. Qonşunun saçını ağardan dərdə. Qol açıb beləcə qonşu oynayır. Vətən havası var, çaldır ruhunu. Yenilənsin ay səyyara xanım, dərbəndin daş üzələri. Oyna ayrılın göyçə havası, səksənsin təmizin baş üzələri. Qoca şərq qol açır, qərb nə çalırsa. Yaxını uzağı durub oynayır. Niyə qınıyırsan bizdən sonra, onlar da bizlərə baxıb oynayır. Hava var, ay ha bilmədi, oynadı köhnə kişilər. Hava var, paslanıb qan yaddaşında. Dünyanın ən gözəl adamı sənsən, azadlıq havası varsa başında. Canım sənə desən, ən zulumlusu şairlər oynayan söz havası. Oynamaq istəsən, hava tapılar. Xulası, hər kəsin öz havası var. Ağalar müəllim, minnətdarıq, təşəkkür edirəm bu coşquya görə. Könül dünyamız doğrudan da mübarək olsun. Əslində biz hər birimiz, əziz tamaşaçılarımız, bax burada əyləşən çox dəyərli sənət adamlarımız var və sizlərin içərisində mütləq var. Hər birimiz ayrı-ayrılıqda bu dünyaya xidmət edirik. Habil müəllim uzun illərdir, kamanı ilə xidmət edir. Ağalar müəllim öz poeziyası ilə, səsi ilə, nəfəsi ilə, Ələkbər müəllim tarihi ilə, yəni burada bir çox alətlər var. Bu dünyanın doğrudan da bəlkə də özəlliyi ondadır ki, neynəsən də sadəcə bir naxış ata bilirsən, ağalar müəllim. Və çox, bəlkə də sehir də ondadır ki, onu heç bir vədə doydura və doldura bilmirsən. Hər halda düşünürəm ki, o şeylər ki, bizə samşaçılarımız ruhu qida verir, biz mütləq təəssübkeş olmalıyıq və ona xidmət eləməliyik. Həyatın, maşallah olsun, Habil müəllim, yaxşı gördüm sizi, həmişə olduğu kimi. Zahirə xanım. Can. Bəli. Hər şeyin yaraşıq-yaraşmağı var. Bəli. Özəlçün, sənət də belədir. Bu sənət bu adama yaraşır, yoxsa yaraşmır. Amma siz nə təşəyidirsə fikirləşirəm, sizə hər şey yaraşır. Habil müəllim, sevginin çoxluğundandır. Habil müəllim, hərdən deyir ki, Habil müəllim, maşallah, mən az öncə də dedim, üzr istəyirəm, sözünüzü kəsmədim ki, maşallah, sizi yaxşı gördüm. İstərsəməz bu sual doğdu içimdə. Həyatın sualları eynidir, yoxsa yaşın gətirdiyi cavablar fərqlidir? Yaşdan danışma. Ağalar müəllim, bəlkə də bilmirəm, poeziyan dilinlə bunu daha yaxşı dolun cavablandıra bilərdi. Yaş biraz halda... işləri körlüyür. Yaşım yadıma düşməsə, mən də başta cavanım, yadıma düşən kimi qocalıram. Bəxtiyar müəllim deyirdi ki, rəhmətlik, Allah rəhmətləsin. Yağış ötsə də ruhun diləyi eşqdür ancaq. Eşq atəşi varsa, can əldən düşə bilməz. Hələ var, var, amma... Hələ var, amma doğrudan da... Seyn Arif demiş, yaxşıdır, yaxşıdır. Yaxşıdır. Həyat doğrudan da ağalar müəllim, bir göz qırpımında keçib gedirik. Mən düşünürəm ki, yəqin razılaşarsınız. İnsana, amma mən elə gəlir ki, təkcə, bu da mənim düşüncəmdə təbii ki, siz fərqli düşünə bilərsiniz. İnsanı təkcə ahıllaşdıran bəlkə də zaman deyil, yaş deyil. Ya bilmirəm, bəlkə siz fikrin əksi var sizdə. Var əksi. Bəlkə də zamanın təziqi, ya yaddaşın təziri də insanı müəyyən qədər formalaşdıra bilir. Mən sizə bir söz deyim də, biraz üstə örtül deyəcəm, mühüt. Aristoteldən, ya Sokratdan soruşurlar ki, evladını necə tərbiyyələndirə bilərsən? Cavab verir ki,
ədalətli cəmiyyət olsa, uşağa tərbiyə vermək lazımdır. Hər şey öz rəvan yolu ilə gedəcək. O baxımdan mühitdən çox şey asılıdır. Yəni, insanı sıxan yaxşı mənada azadlıq olmalıdır. Yaxşı mənada, yəni, daxili dünyanı ortaya qoya bilərsən. O demək deyil, demokratiyada ağzıma gəlin danışasan. Ondan danışmıram. Onlar təmiz rəhmətli qabil demişkən, başqa-başqa şeydir, onu qarışdırmaq olmaz. Amma o şey ki, iç dünyanın sənin var, bu iç dünyanın xalqa bəxtəbərlik gətirir, rəğbət gətirir, onun qarşısına sədd çəkmək insanı bax qocaldır. Bax, o anda insan qocalır, o anda insan geri düşür. Amma o könül dünyandan çıxış eləyərək ürəyini ortaya qoyursan, insan bir boyu cavanlaşır. Siz yeri gəlib qoy deyən, deyəcək sizə Ağalar müəllim çox təriflədi. Siz Məmməd Araz demişsən, sözlə zarafat eləmədiniz. Mən söz adamıyam, sözlə danışıram, sözlə oyanıram. Mənim yəni, dilimin mübtədası sözdür. Təşəkkür edirəm, amma hər halda bugün Hava müəllim sizin bolluca qəşək, duzlu məzəli söhbətlərinizi eşidəcəyik. İrəliyən dəqiqələrdə. Bilirsiniz də, Habil müəllimin haqqında bir neçə artıq Habil müəllimin lətfələri, yəni dilindən çıxartdığı kəlmələr lətfə şəklinə düşüb. Artıq o kitab nəşrə də gedib, bugün çox dəyərli stolüstü kitablarımızdan biridir. Biz eşidəcəyik, amma mənə elə gəlir ki, əziz tamaşaçılarımız, bəlkə biraz könlüm meyli indi musiqi istəyir. Hə? Bugün bizim əziz tamaşaçılarımız dəyərli izləyicilərimiz, bəli, Uğur İnstrumental Ansamblım, Ələkbər Ələkbərovun rəhbərliyi etdiyi bir dəyərli ansambl bizi proqramın sonuna qədər müşahidə eləyəcək. Amma xanəndələrimiz də var, mən də onların bir-birisə təqdim eləmək istəyirəm. Amma hal-hazırda düşünürəm ki, Respublikamız əməkdar artisti Cabir Abdullayevi dəvət eləyək. Onun da bugün ürək sözü var, təbriki var, gözəl çıxışı var. Buyurun, Cabir müəllim, sizə çox xoş gördük. Səhra xanım, təbrik eləyirəm bu gözəl verilişinizi, uğurlu olsun inşallah. Və bu günlərim gözəl sənətkarları dəvət eləmişsiniz. Habil müəllimi, Ağalar müəllimi və gözəl musiqiçilərimizi. Yəqin ki, siz hansı verilişdə varsınızsa, o verilişi xalqımız həmişə sevir. Mən arz edirəm ki, elə sizin bu gözəl verilişinizdə həmişə sevimli olsun. İstədim bir dəstə gül verəm sənə, gördüm güllərin arasındasan. Düzü gözlərimə inanmadım, mən gördüm gözlərimin qarasındasan. Bilmədim sevinçdi, yoxsa qəmdim. Gördüm rəyvə razım,
bağışla deməyə üzüm qalmayıb. İcazə qutarıb, izin qalmayıb. Daha araçıya üzüm qalmayıb, haqlısan, qəlbimi qır, bağışlama. Mən yerdən yerə vur, bağışlama. Oy, səni görməyəydim bir belə solmuş. Ürəyi boşalmış, gözləri dolmuş. İndi ümid daha Allaha qalmış. Allah bağışlasa, sən bağışlama. Lap bir Əzrailə dön, bağışlama. Boynu bükük qalan ay cabir, məhəbbətim bu. Özümdən hamıya şikayətim bu. Məhkəmə qurulsun kinayətim bu. Hakim bağışlasa, sən bağışlama. Her kim bağışlasa, sen bağışlama. Kalbinin sesine bir de kulak as. Kövrək hatıramız kalacak miras. Onlardan birini düşünüp biraz kövrəlsem, bərk dayan, döz. Bağışlama. Ağızdan çıxdısa söz, bağışlama. Neydirdin, neydirdin ruhu sıxanı? Yeri dağdanı, göyü yıxanı. Senin tek meleğe dönük çıkan meleğler yalvarsa yok, bağışlama. Yüreğde fal varsa yok, bağışlama. Hayat gözden düştü, can oldu haram. Hayal kırıl kırıl, iç paramparam. Ben de ejder olup bağışlama. Gez bağışlamasa, gez bağışlama. Hayalim göyleri gezdi dolandı, her köylüme gelip çalandı. Hayalim göyler gezdi dolandı, her köylüme gelip çalandı. Dedi güzelliğim belki hayalan, gördüm ulduzların sırasındasın. Yerinde göğünde sen şar, gözlerde gözlerde güzellik dalar. Yerinde göğünde sen şar var. Gözlerden gözlerde güzellik kalar. Ömrün her anı sevilmeyi ona söyle, varlığımın halasında sen okuyan bülbüle, yaçılan güle. Okuyan bülbüle, yaçılan güle. Yüz yaşın olsa da ey Mehmet bile, kocalıkta diyen olmayı. Sevgi sevenlerin sırasında sen. Yeah.
Teşekkür ederim. Çok sağ olun Cabir Məlim. Minnətdarıq bir gözəl dolğun çıxışa görə. Dinlə könlüm, dinlə gör nə xoş nəvadır musiqi. Qəlb açan, ruh artıran bir dilkuşadır musiqi. Azərbaycan musiqisi o qədər zəngin, o qədər böyük musiqidir ki, dünyanın harasında olur olsun, onu çox sevirlər. Xərqə ağzın sirrini hər dəm qılır izhar söz. Bu nə sirdir, kim olur hər ləhsə yoxdan var söz? Təfəkkürün inkişaf eləmədiyi yerdə dilin inkişafından danışmaq mümkün deyil. Nə vaxt yetişirsə böyük sənətkar, hər xalqın şöhrəti o vaxta düşür. Bu sənətin elə gücü oradadır ki, bu sənətin sonu yoxdur. Amma həyat həmişə yenilik istəyir, həyat həmişə təzə bir şey istəyir. Bəli, tamaşaçılarımız, əziz dinləyicilərimiz, bizə yeni qoşulan çox dəyərli tamaşaçılarımız, burada xoş gördük sizin hər birinizi. Bax, belə gözəl məhəbbət təranələrini dinləyirik, məhəbbətli çıxışlar dinləyirik. Zamanın axınına bəli, sizli, bizli hamılıqla qoşuluruq. Çox vaxt bu izdiham bizə xoş, bəzən də tam əksinə bir ovqat gətirir. Amma hər halda düşünürəm ki, zaman bizdən çox şey alır, zaman bizdən ömür alır, zaman bizdən enerji alır. Əvəzində isə sənin, mənim qazandıqlarımdır. Kimə nə və nə qədər düşürsə, bu artıq onun öz bacarığıdır. Biz arzu edirik ki, heyətimiz adından həmişə zamanınız ürəyinizdən, könlünüzdən xəbər versin və bu hissəyələ də bəli proqramımızı davam elətdiririk. Biz sevgilərdən danışdıq az öncə də. Bütün söhbətlərin ümumiyyətlə könül dünyasının kökündə təməlin qoyan məhəbbətdir, sevgidir. Və bu sevgidə, Habil müəllim, bizim hansı təyinatımız yerləşir? Sevgidə nə yerləşir? Bizim hansı təyinatımız yerləşir? Təyinatımız yerləşir. Sevgidə? Bəli. Nə qədər təyinatımız var, hamısı oradadır. Nə qədər təyinatımız var, hamısı sevgidən başqa hər şey var dünyada. Nə qədər dünyada şey varsa, mən belə başa düşürəm ki, sevgi bezrazmərdir, hamısı yerləşər ora. İçinə, hamısı. Hamısı yerləşər sevginin içinə. Amma o şeylərin içində pis şey olmasın. Aha. Hamısı sevgiyə layiq şeylər olsun. Ülvi olsun. Ülvi məhəbbət olsun. Bəli, da, hamısı yaxşı şeylər olsun. Ta pula qədər. Hamısı o sevginin içində gözəl gedir, yaxşı olsun. Deməli, belə çıxır ki, istəkdən başqa, məhəbbətdən başqa hər şey illuziyadır, deyir də Habil müəllim. Habil müəllim, ümumiyyətlə, yaradıcılıqla, mən istəyirəm hamılıqla qoşulaq bu söhbətə. Yaradıcılıq sizi, belə deyək də, sualı belə qoyum, həyata gətirib, yoxsa həyatdan ayırıb? Yaradıcılıq. Aha, bəli. Ağar mən bu sizə də aydın fikir. Ha? Çox yaxşı sualdır. Allahın hatta buna bir layaqlı cavab verən olaydı. Dihu. Bilsən. İkisini de eləyib mən sizə açığın deyim. Həm gətirib, həm aparıb. Həm gətiribdir, həm də ayırıb məni. Qoca olanda nə olar? Hələ günü gündən Allah'a çox şükür olsun, indi açığın deyək, daha elə dövürdü ki, elə ölkəmiz var, elə həyatımız var ki, özümüz, nəzər deyim, müstəqil ölkəyik. Əlimizi nə yaratsaq, hamısı özümüzündür, Allah'a çox şükür olsun. Ona görə indi ölüb getmək də bir kişilikdir. Fikirləşirəm, o ağırlı adam indi ölməz. Elə dövürmə? Anasızların işi dələk verməli. Hə? Haqlısınız, biz sizdən razıyıq. Valla, mən bu saat qəti ölmə fikrində deyirəm, indi siz nə fikirdəsiniz, mən barədə bilmirəm. Özüm görəmiyordum ya. Çox yaxşı. Can, abi müəllimin sözü söhbədi həmcə duzlu məzəlidir. Bəli, buyurun. Yaradıcılıq məni həyata qaytarıbdı, gözüm açıldı. Bu bir xoşbəxtlikdir, amma onun bir dərdi də var. O yaradıcılıqda içərisində hər şey var deyilə. Elə şeylər görmüşəm ki, deyirəm ki, birdən bezmişəm, istəmişəm biganə olan, laqeyd olan. Yəni, bu ürəyi, bu ağaların bu ürəyini laqeyd olmağa qoymayıb. Bəlkə də laqeyd olsam, biraz başqa cür olardım. Təbii ki, ürəyim alıbdır. Yadıma Aybəniz xanımın, Vəkilovanın, Səməd Urğunun qızının sözü düşdü. Bir vaxt mənə dedi ki, Qax rayonunda Səməd Urğunun 2006-cı ildə, 100 ildə yubileyində mənə dedi ki, ay oğul, sən heç olmasa ildə bir dəfə ürəkdən istirahət eləkindən ki, bu ürəyə dicliyi verəkindən. Bax, ürəyi biraz alıb məndən. Amma sevinirəm ki, biz də varıb gedəcəyik. Nə yaxşı bu sənət varmış, nə yaxşı söz varmış. Sən
hardan biləsən nə çəkirəm mən. Payızam, ey ömrün ilk baharlısı. Sən hardan biləsən, nədən biləsən, yoxdur bu dünyada səndən varlısı. İllərim xərclənmiş, ömür gödərmiş, sənin yol gedəsi çox illərim var. Mənim ürəyimdə baş-başa gəlmiş, kövrək duyğulardan nə xəbərim var? Duman tək dağlara çəkilən mənəm, budaqlar üstündə quş tək dinənsən, payızda yarmalı tökülən mənəm, ömrü yaz çağırlar çəylənən sən. İllərim xərclənmiş, ömür gödəlmiş, sənin yol gedəsi çox illərim var. Mənim ürəyimdə baş-başa gəlmiş kövrək duyğulardan, bu könül dünyamdan nə xəbərim var? Sən hardan biləsən sevda anları qənimət bayıdır tükənən ömrün? Sısqa bir bulağın son damcıları daha şirin olur təşnələr üçün. Sən hardan biləsən axşam şöləsi niyə aynaları alovlandırır? Sən hardan biləsən bülbülün səsi niyə sonbaharda ürək yandırır? Artıq zaman zaman vaxtın qiyməti, arzu min həvəsdə, ürək təlaşda. Axı sən hardan biləsən gözün ləzzəti qəlbin ağrısına dönür bu yaşda. Sevgi yaş tanımır, qəlbini yandır. Sevərək yaşasın, ay Habil müəllim, yaş düşməz. Sevən 90-ında hələ cavan, sevməyən qocadır. 40-ında da 50-sində. Var olasınız. Elə başa düşürəm ki, bu dolğun çıxışı... Habirəm, əlavəniz var? Yoxdur. Yoxdur. Sizə qulaq asam, mən də baxıram. Niyə kövrəldiniz? Həcəm. Niyə kövrəldiniz? Niyə kövrəldiniz? Sən qocalıqdan danışdı. Mən də qocalıq... Qoca diyorum deyənə qocalara yazığım gəlir. Nə güzel cavabdır. Habirəm, başqa cür cavab verir. Doğrudan, bax, biz danışırıq, gülürük. Bugün könül dünyamızı işıqlandıran söhbətlər eləyirik. Milli gülüş mədəniyyəti. Bu ifadə ümumiyyətlə sizə nə deyir? Habil müəllim, Ağalar müəllim. Ümumiyyətlə, belə deyək də, o gülüşün enerji nüvvəsini biz bugün sizcə düzgün müəyyənləşdirə bilirik. Bilirsiniz, teatrın iki forması var da. Komediya, bir də dram. Üzeyir Hacıbayev deyirdi ki, gülüş ürəkdən güldürməlidir, dram əsəri isə, ürəkdən düşündürməlidir. O yoxdursa, boş söz oyunu var. Məsələn, adı bir şey deyim sizə. Rəhmətli Mehdi Məmmədov deyirdi ki, Fazil Salayev o Monnəmi oynayırı, baxmışsınız ona siz. O zırramanı yaradır. O aktyorluqdur, o sənətdir. Zırramanı. Zırramanı. Amma bir başqasında, adını deyməcəm, bir böyük aktyordur, erməni təqlid edir. O təqliddir. Necə böyük Məhəmməd Füzulu deyir ki, təqlid, yaradıcılıq yoxdur. Yəni, bu gülüş də belədir. Gülüşün altında məna olmalıdır. Əgər məna yoxdursa, boş söz güləşdirməkdir. İstər gülüş olsun, istəyir danış olsun. Becə ayırə demirlər ki, söz güləşdirməsən Allah. Bax, gülüş gülüşdə məntiq olmalıdır. Mən düşünürəm ki, istənilən mövzuda, istənilən sahədə, hə, Ələkbər müəllim, müqəddəs bir ələyimiz olmalıdır da, hər bir şeyi ələməyə. Bu dəqiqələr üçün... Mənim də yadıma şiir düşürək, hərdən Ağalar müəllim, siz stimul verirsiniz mənə. Çox sevdiyim şairlərdən biridir, Ramiz Rövşən deyir, gəl əl-ələ verib gedək, gedək biz olmayan yerə. Hər dərdi unudub gedək, dərdimiz olmayan yerə. Doğrudan da musiqi bəlkə də elə bir qüvvət ki, insanı özü öz olmadığı yerə aparır və elə bu niyyətlə də daha bir qonağımızı təqdim eləmək istəyirəm, Respublikamızın əməkdar artisti Almaz xanım Orucova da bugün bizimlədir. Qoyu da təşrif buyursun. Onun da gözəl bir nəğməsini dinləyək, təbrikini eşidək. Xoş gəlmişsiniz Almaz xanım. Sizi də çox şadıq görməyimizə. Çox sağ olun, Səhərə xanım. Təbii ki, biz də sizləri salamlayırıq. Çox-çox xoş gördük. Bax, belə gözəl sənətkarlarımız, Habil müəllim, Ağalar müəllimlə birlikdə olmaq, belə deyək də, gözəl bir başlanğıcdır, uğurlu bir başlanğıcdır. Təbii ki, bizim də qəlbimizə, könül dünyamıza, ürəyimizə, sizin söhbətləriniz, sözlərinizlə bərabər yenə də nur dolacaq, işıq dolacaq. İnşallah. Bir inşallah. Daha, belə deyək də, xeyirli, uğurlu olsun verişiniz. Sonunda bugün özəl bir gündür və özəl ki, özəl bir gündürsə də sizin kimi dəyərli insanlar bu şamın ətrafına yığışıb, bu ocağın ətrafına yığışıb. Çox sağ olun. Gözəl bir mahnı səslənsin Ələkbər Tağıyevdən, yanan da mənə. Buyurun.
Gülersin
Çox sağ olun, təşəkkür edirik. Arzu edirik ki, həmişə ürəyiniz sevgilə dönsün. Çox sağ olun, bax, mahnı sözlərində olduğu kimi. Almaz xanım, çox sağ olun, çox var olun. Yola salırıq sizi, minnətdarıq. Təşəkkür edirik. Bəli, əziz tamaşaçılarımız, əziz dinləyicilərimiz, burada yaddaşı deyirəm ki, bugündən etibarən Xəzər televiziyasından könül dünyası, könül dünyamız daha doğrusu, könül dünyanıza bir körpü salacaq və salmaqdadır da elə bu andan etibarən. Ələkbər Ələkbərovun rəhbərliyi etdiyi uğurlu instrumental ansamblı bugün könül dünyamızın qonağıdır. Az öncə Respublikamızın əməkdar artisti Almaz xanım Orcovanı dinlədik. Mən ümumiyyətlə, müxtəlif cür səslər var. Bax, nə bilim, bu mənim düşüncələrimdir. Hər halda mənimlə gəlir ki, səs var, nəfəs dərir. Səs var, nəfəs dərmir, yəni güllə kimi birdən açılır. Səslərin də nə yazıq da olsa, bacı həqiqət gedər gəlməsi də olur. Amma mənimlə gəlir ki, hərdən göylərin gürülsü itən səslərin haraydı. Hər halda insanın ən böyük xoşbəxtliyi odur ki, özü öz səsini eşidə bilir. Bəlkə də insanın ən böyük qayğısı odur ki, özü öz səsin dinləyə bilmir. Hər halda arzu edirik ki, bu könül dünyası adından həmişə səsinizi, duyğularınızı eşidə biləsiniz və onları ən əsası hakim kəsilə biləsiniz deyirəm. Amma onu da hiss edirəm ki, Habil müəllim nəsə demək istəyir. Yox, çox gözəl danışsam, vali oluram. Can abim. Valla, Quranla, elə gözəl danışsam. Musiqi gedə-gedə siz mənə nəsə fışıldadınız axı, Habil müəllim. Qulaq asmağa qorxuram ki, əsəbləşməyim. Muzikatlar, musiqiçilərə, oxuyucu olanlara. Habil müəllim çox tənqidi yanaşır da, bilirsiniz. Yəni, hər sənət adamı bəyəm. Mən ümumiyyətlə, darıxan, dayananda darıxıram. Bu sətin də məndən bu söz eşit və ya məndən ömründə yaxşı söz eşitən olmayıbdır. Mən boynumu alıram, elə onun üçün də pis adamam. Amma... Çox tənqidsiz. Amma sağlam tənqid olan yerdə əlbəttə ki, inkişaf var da, Habil müəllim. Mən hələ indən sonra inkişaf edəyəm, Allah qoysa. 90-dan sonra yaxşı inkişaf edəyəcəm. Allah qoysa, Habil müəllim. Mən nə dedim, sizlə başa düşdünüz. Habil müəllim, ümumiyyətlə siz həyatda, yəni sizi daha yaxından tanıyanlar bilir, mən də həmçinin son dərəcə nikbin insansız. Ümumiyyətlə, ağlar müəllim, necə bilirsiniz, həddən artıq nikbin olmaq insanı taleyin ərköyün balasına çevirmir ki? Mənim ömrüm keşməkeşdə keçir. Hamı fikirləşir ki, ağalardır da, məndən də çox yumoru sevən yoxdur. Amma həmiş o yumorun altında bir, necə rəhmətli Yaşar Nuriyalla rəhmətləsin, faciəli nəsə gizlənir. Habil müəllimində, siz eşitməmsiniz, o yumorların arxasında nələr var bir Allah bilir. Amma siz heç bilirsinizmi ki, o yanğılı seygahı var ha onun. O seygah heç kəs çalmayıb, bir mənalı deyirəm. Amma o seygahın altında nələr var, o nələr görüb. Bayaq yadına saldım, kövrəldi. İstəmirəm, könül dünyamız bu verilişin axırında körlansın. Nələr görüb, nələr görüb uşaqlıq illərində və deyir ki, ayaqalar, bax, o seygah oradan gəlir. Gülüşdə də elədi, o atmacalarda da elədi. Hamısının altında məna var. O nikbinliyində, bilirsiniz, mən qara qabaq adamdan zəhləm gedir. Ola bilir, mənim evdə problemim var. Amma onu mən çalışdığım səhnə danışıq kafedrasına gətirmirəm. Çünki cəmiyyət arasındayam, adamlar arasındayam. Mən öz dərdimi niyə Ələkbərlə bölüşməliyəm? Mən Ələkbərə yaxşı şey sirayətləməliyəm. Amma o da var, amma yaxşı dostlardan bir qayğını bölüşmək də var da insana bir rahatlıq gətirir. Habil müəllim, hərdən kəman evdə, kəmanca dizinin üstə alınır da yəqin, çalırsınız da. İndi daha yox, qorxuram. Yox, mən nə vaxt sizə qonaq gəlirəm, siz çox gözəl şəkildə məni kəman səsində dəvət edirsiniz axı. Eləyim, onda yəqin mənim üçün özəl çalır, Habil müəllim. Gəlsən çalaram, sənin üçün çalaram. Amma bugünkü bu verilişdə deyirsiniz, tamaşaçılar qarşısında istəmirsiniz də, hə? Yoxsa kəmançanızı gətirməmsiniz, başqa kəmanla da təsbihal etmək istəmir. Burada mənim də günahım var, belə sizin də. Səyyara xanım, əgər deyirsiniz, mən məmnuniyyətlə gətirərdim. Ürəyim də oldu, elə bəlkə bir şey çalardım özüm də rahatım. Elşəm əlimlə nəsə götürə bilərik? Uşamançada düşmanım da çalmasın. Ne üçün? Elçin müəllim, bir o kəmançanın səsini çıxardım, baxaq. Elçin müəllim, bir balaca melodiya çalın kəmançada, hə? Bir zəhmət olmasa. Nə olub, Habil müəllim? Siz nəyə görürsünüz ki, biz onu görə bilmirik? Yox, onu çalmaq məsələsində səsi mən istəyən səsdir.
Tembiri. Ah, siz ümumiyyətlə mənim bildiyim qədərlə dəfələrlə də bu söz sizə demişəm. Əvvəllər yəni bu sənət təzə başlayanda heç ümumiyyətlə kamançanın səsindən sizin özünüzün də xoşu gəlmirdi axı. Ha. Ta ki axtardığınız səsi tapana qədər qalır məlim. İndi bu səs burada deyir axı bu səs. İndi onu tapmaq üçün nə qədər vaxt lazımdır? O səs mənim öz kamançamda da tapmışam. Aha. Yaxşı, inşallah abi müəllim növbəti verişə o istəyi. Allah qoysa inşallah. Növbəti verişdə saxlayaq. Canla başlan, canla başla. Ağlar müəllim, nəsə belə bugün nəsə poeziya biraz az müraciət eləmir ki. Qoy o qarmonun şirmayı dilləri dillənsin seyircisində. Gör ağalar nə deyəcək. Buyurun. Bu misralar Səyyarə xanım, o taylı bu taylı Azərbaycanımızın xalq şairi Söhrab Tahir ünvanlıdır. O deyir ki, dilimizdə hər gün işlətdiyimiz bir kəlmə var, sağ ol. Kişilər vardı ki, bu sağ olu qazanmaq üçün ömrüm verir. Amma sağ olun da bir köpəyə dəyir. Deyirsən sağ ol, deyirən nə sağ ol, bulan şey bəllə. Sağ ol bizim milli pasportumuz. Onu gərək qazanasan, onu gərək xalqdan alasan, millətdən alasan. Gətirdiyin hədiyyədən nə qəsdin? Bircə sağ ol demisən sən, bu bəsdir. Bundan sonra nə versən də əbəsdir. Mən sağ olun qurbanıyam, sağ olmuş. Sağ olmayıb, ay hafımlar. Kim sağ ola, ağ olmuş. Babam pula can deyənə qul dedi. Qul nədir ki, iki yüzlü pul dedi. Mal dövlətə palan dedi, çul dedi. Sağ ol idi hər səfərdən sonra deyil. Sağ ol idi başdan başa həyatı. Saqqalının süt işığı bulaqda. Əllərinin bərəkəti budaqda. Alın təri dən-dən olun. Sağ ol baba, əlin qolun var olsun. Belə Allah sənə hər bir yer yar olsun. Sən dadmısan ay Səyyarə xanım, xalqın sağ ol balından. Sağ ol tutub bacım hər yerində qolundan. Neçə illik səfərindən yolundan. Evə bir cüt qəşək sağ ol gətirdim. Hər şey vardı, sən sağ olu götürdün. Mənim xalqım sağ olluqdan doğuldu. Bu hər xalqa, hər millətə oğuldur. Xalqın elə, ay Habil müəllim, bir adı da sağ ol. Xalq nədir ki, salamlar, sağ ollar. Bir sağ ola, yüz yaşayan oğuldur. Atam düşdü dağa, daşa, meşəyə. Qoymadı ki, möhtəz olaq bir şeyə. Bir yol sağ ol deməmişəm kişiyə. Nə ola ki, mən gedənə sağ ola. Gedim dönəm qabağında sağ ola. Mənim xalqım sağ olduqda birinci. Səvolluqda saadətdir birinci. Ay sən yaradan, bax mənəm ey onun sağ olmuşu sevinci. Mən xalqımdan bir sağ ol da alaram. Qismat olsun bu Habil müəllim kimi sağ ol baba alaram. Sağ ol baba alaram. Sağ ol baba alaram. Çox sağ olun, minnətdarıq, minnətdarıq. Doğrudan da. Ay, nə gözəl, təşəkkür edir. Adam heç bu ayrılmaq istəmirdi bu ortamdan. Doğrudan da səsin, poeziyanın işığı elə bilirəm ki, bax, belə məqamlarda insanın gözünə düşür. Yaxşı mənada bir qamaşdırır. Səyyarə xanım, sözünün qüvvəti, rəhmətli Əli Kərim deyirdi ki, Allah rəhmət, böyük şair olub da, Göyçay torpağında oyuyan, görün nə deyirdi. Bəli. Söhbət yaxşı sözdən, yaxşı musiqidən gedir. Əlbəttə ki. Vəsiyyət yazıb. Vəsiyyətdə nə ilə? Vəsiyyət o olur ki, bunu oğluma verirəm, bunu qızıma verirəm. Bu rəhmətliyin oğlu Allah rəhmətləsin. Gör nə yazıb vəsiyyətdə. Mən öləndə qəbrimə bir parça kağız qoyun. Bir dənə də qələm. İşdir, imkan olsa dostlar bir musiqi çaldırsınlar. Şeir ilə musiqinin vəhdətindən dirilməyə dəli bir gümanım var mənim. Əli Kərim. Ay, nə gözəl. Musiqi burada, sənət burada, söz burada. Elədir mi? Doğrudan da elədir. Bəzən haqq qazanır insan öləndə. Onun şeiri düşdü yadıma. Bəzən haqq qazanır insan öləndə. Hətta unudulur ağır günahı. Hamıya dərd olur cavan getməyi. Olduqcan az görüb, az yaşamağı. Deyirlər, vah, bilseydik ayıq olardıq. Onu qoyardıq mı heç gözlənirək. Nə bilək o belə az yaşayacaq. Bugün nə qədər xəyala daldı. Qəlbim nə qədər alışdı, dindi, sən mənim qədrimi biləsən deyə bu cavan yaşımda ölüm mü indi, Əli Kərim? Təşəkkür edirik, minnətdar ruhuna itaf olmuş olsun qoy bu. Bu arada siz Əli Kərimdən dediniz, mən də canına sağlıq diliyərəkdən şair Məmməd İsmaili xatırladım. Onun bir misrası keçdi hal-hazırda yaddaşımdan, deyir, könlümün gözü ilə aynaya baxdım və
gördüm ki, mən uşaqdım. Doğrudan da insan poeziya ilə, musiqi ilə təmasda, ünsiyyətdə olanda hansı yaşda olduğunu tamamen unudur. Belə deyək də, adını qoymadığı əhval rüya içərisində olur. Məhməd Araz bircə məhd deyir, görün nə deyir. Bu necə gəlişdi, düşdü meylinə? Bu qədər mehriban, niyə danışdın? Mən axıb bu saya qadın mehrinə, qadın nəfəsinə yadırğamışdım, Məhməd Araz. Nə gözəl. Yaxşı poeziya, yaxşı musiqi insanı həmişə cavanlaşdırır, insanı gələcəyə səsləyir. Və yeganə qüvvət ki, doğrudan da poeziya, musiqi insanın iç dünyasına çıraq tutur. Hər şeyi o qədər gözəl görə bilirsən ki, və fasilə etmədən əziz tamaşaçılarımız bir təbrikimiz də var. Ümumiyyətlə bugün bizim təbriklərimiz çoxdur. Çox dəyərli ziyalılarımız bugün könül dünyamıza öz ürək sözlərini bildiriblər. Əlbəttə ki biz veriliş arasında mütləq onları sizə təqdim etmişik və edəcəyik də bundan sonra. Mən sizin verilişinizə uğurlar arzu eləyirəm. Mən əminəm ki səyyarə səyyaf hardadırsa, hansı veriliş aparırsa, o əlbəttə cəmiyyətdə böyük nüfuz qazanacaq, maraqla qarşılanacaq. Çünki onun düşüncəsi, təfəkkürü, xüsusilə dil, nitq mədəniyyəti və təfəkkür mədəniyyəti elədir ki, mən əminəm ki, əlbəttə çox gözəl bir veriliş olacaq bizim televiziya məkanımızda. Dedim, mən bu kollektivə yolun başlanğıcında arzulayıram. Ən xoş istəklərimi, ən xoş diləklərimi bildirirəm. Uğurlar olsun. Təzə veriliş başlayırsınız. Mən bu Xəzər televiziyasına müvəffəqiyyətlər arzu eləyirəm. Və sizi də, necə deyərlər, təcrübəmizi nəzərə alaraq fikirləşirəm ki, bu daha da gözəl bir veriliş olacaq. Xalqımız bu verilişi çox belə istəklə qəbul edəcək. Necə deyərlər, gedin, düzəldin, göstərin, bizim dərimizdən nə gələr sizə kömək edərik. Amma indi hal-hazırda Muğam Teatrının salisti Vüsal Zamanovu dəvət etmək istəyirik. Vüsal bəy, sizi də xoş gördük, salamlayırıq rəhdən, xoş gəlmişsiniz. Çox sağ olun, Səhra xanım. Səsinizi eşidək. Sağ olun, Səhra xanım. Mən də sizə öz dərin təşəkkürümü bildirirəm. Bu yeni verilişi bizə dəvət etdiyinizə görə və istəyərdim ilk öncə bizim böyük sənətkarlarımızı salamlayım, Havil müəllimi, Ağalar müəllimi. Və yeni verilişdə yeni uğurlar arzulayırıq. İnşallah biz inanırıq ki, obrisi verilişlərimiz kimi bu verilişimizdə etikləri qıran inşallah. Və burada dəyərli musiqilərimizin hər birini salamlayıram. Biz bir-birimizə təkan verə-verə davam eləyəcəyik inşallah. Və bu arada səsiniz üçün çox darıxmışıq. Bir gəlsin, gəlsin görək nə edəcəyik. Buyurun. Dərdi bilməzlər məni təşrif-i kürzarə, yüz-i yad
Ta dehanın sırrına pünhan tələbkar olmuşum. Yox olubdu varımız, dərdə giriftar olmuşum. Nəbzimizdən çəkməz əl, ey mahi bir savat təbib. Həsrəti çeşmində ol gündən ki bimar olmuşum. Vardı hər ləksəkim, yox idi ərzi asiman. Ey dəhanın sədqəsi, yoxdan bəyən var olmuşum. Çəkdilər bazara ol gün ki əmanət gövhərin. Canı dildən əl çəkib bizlər xridar olmuşum. Yoxdur ey aramı can, sənsiz vücuda bir əsər. Feyl özün, fail özün, biz nə günahkar olmuşum. İçmişik xumxaneyi, əhvəti camından şərar. Seyyida, sərməst ikən, aləmdə hüşyar olmuşum. Aləmdə hüşyar olmuşum. Seyid Əzim Şirvani.
teşekkür ederim. Çok sağ olun. Minnettarım bu sefer güzel çıkışa göre. Ama yadda şunu deyim ki, sonuncu mahnı, Gəzəldən sonraki mahnı Habil müəllimin bəstələrindən biridir. Habil müəllim çok değerli bəstələr var. Hamımız dillər əzbəridir. Ama bu mahnın sözleri sevdiğin oğlanı ağladıb, sonra da güləsən. Ağladıb əvvəl, sonra da birlikdə güləsən gerek. Habil müəllim, bu mahnı mətnini sizə nəvi, hansı simulu verdi ki, yəni marağı çəkdi ki, siz bu bəstələdiniz. Yəni nota çevirdiniz. Habil müəllim. Vallahi utanam onu deyə bilmirəm. Yox, habim, inanın ki, biz heç kəs eşitmir. Vallahi utanam. Xəlbətdə. Utanam, mən nə bilirəm, Samsun gerək danışam burada. Onda mən olmaz axı, mən daha yaşım. Habim müəllim, nə yazılıb orada? Yaşım o yaşda olan. Nə yazılıb, nə yazılıb? Könül dünyası. Könül dünyası. Dünyamız. Deməli danışmalısınız. Onu belə yazıblar da, yəni. Aha. Daha yerdə qalan. Amma hər şeyi danışmaq olar. Deməli deyil. Altını yazmayıb. Ay abi deməli. Deməli deyil. Təşəkkür edirik. De də Allah ömür. Yox, Allah yox. Yaxşı. Yaxşı, Habil müəllim. Habil müəllim, hər halda könlün, əziz tamaşaçılarımız, əziz dinləyicilərimiz, həmişə dolğun vaxtı olmur ki, hə, ağalar müəllim, könlün hərdən bir təklənməyi də olur. Boşalan vaxt olur, bəli. Könlün hərdən bir ilğımı olur, həsrət, vüsal qarışıq. Çırpınır elə, hey, nə istəyir, bəlli deyil ki. Hər halda könül suskun olanda canda taqət də olmur. Arz edirik ki, könlünüz həmişə axarlı-baxarlı olsun, coşqu ilə coşsun. Elə bu istəklə də yavaş-yavaş deyəsən, axı biz proqramımızın axır dəqiqələrinə yaxınlaşırıq. Amma elə bir təzə başlamışdıq, hə? Təzə başlayırsın. Ayrılmaqdan başlamamışıq. Mənim rüyayım çox doluydu. Bəlkə də heç başlamamışıq. Buyurun. Mikrofon sizdədir. Bir Allah var. Yaxşılıqdır gözündə. O var olub hər bir kəsin sözündə. Gəz Allahı sən yaxşılıq sözündə. Kasıbların pənahıdır yaxşılıq. Allahların Allahıdır yaxşılıq. Yaxşı olma yaxşılıqdan ötəri. Yaxşılıq et, qoy olmasın ötəri. Ək dünyada birə yüzdür sənəri. Qızıl taxıl dənəsidir yaxşılıq. Kimə versən, dönəsidir yaxşılıq. Ay acıdır. Şirin söz qoy dilinə. Əl uzatdım, sən də əl ver əlinə. Sən də əl tut öz xalqına, elinə. Əl açmaq yox, ey, əl tutmaqdır yaxşılıq. Öz əl tutmaqdır yaxşılıq. Yaxşılığa qoyulmayıb tərəzi. Yaxşılıq et, sil qəlbindən qərəzi. Böylükdə yoxdur onun əvəzi. Arşınla ölçülməyib yaxşılıq. Pisliklə biçilməyib yaxşılıq. Pislik etmə, heç vaxt üzün ağ olmaz. Pislik edən yaxşı olmaz, sağ olmaz. Eşələrsən, dərə olar, amma dağ olmaz. Dərələri nurla doldur, yaxşılıq. Yaxşı olmaq çətin şeydir, yaxşılıq. Yaxşılıqla yola gətir hər pisi. Qızıl elə qara daşı, göy misi. Al xəbisi, ev yıxanı, nakəsi. Yurdumuza layiq elə, yaxşılıq. Yaxşı olmaq çətin şeydir, yaxşılıq. Layiqləri ayıq elə, yaxşılıq. Təşəkkür edirik. Çox sağ olun. Minnətdarıq. Çox sağ olun, ağalar müəllim. Habil müəllim, ustad sənətkarımız, sizin də bir son olaraq ürək sözlərinizi bir də eşidək, tövsiyələrinizi eşidək, bizə arzularınızı və ən əsası tələblərinizi eşidək. Buyurun. Mənim arzum odur ki, bugün mən burada nə qədər belə yaşadımsa, Allah onu hamıya qismət eləsin. Səhərə xanım, bilirsiniz, siz nə tərk edirsiniz, sizdə bir tilsim var, açığın deyim mən. Sözünüzə deyənəm, valla. Hansı verilişi aparırsınızsa, o veriliş olur şah əsar. Ən şah veriliş olur, hamı o verilişi gözləyir, izləyir, baxır. Mən bilirəm ki, sizin bu veriliş nə eləyəcək Allah qoysa. Mən də ona bir qoza xeyir duası verirəm. Sən bu verilişlə neçə illər bu verilişi apara-apara başqa veriliş fikirləşəsən, onu axtarıb tapasan, bu səfər də o verilişin başını tapır, işıqına yığışarıq, Allah qoysa. İnşallah, abim. Mən bu kanal ki var, mən açıqın deyim, Xəzər televiziyası. Xəzər televiziyası. Çox gözəl kanaldır bu. Mən gecə küsəndə arvaddan
gəlib oturub kuhnada çay içirəm. Və Xəzər televiziyasına baxırsınız. Hə, çay içirəm, onda qəşəng televizora baxıram. Özü də ki, Xəzərə baxıram. Nə gözəl verilişlər verirlər bunlar. Buralarla iş yoxdur, hamısı qarışdı. Gözəl-gözəl, əyala. Yəni, buralarda da gözəllik var, amma görmədiklərimi göstərirlər də. Gözəl, əlbəttə. Ümumiyyətcə, qocaların Allah-u layağını verib ki, qoca olubdur da. İndən sonra da inəmirəm. İndi xeyr səsimizi eşidər Allah qoysa, bizim istədiyimizi verər. Mən sizin bu verilişə, bilirsən nə qədər ömür arz edirəm? Nə qədər halim varım? Heç gün ömrü çatmasın o qədər. Allah onu elə veriş eləsin ki, amma bütün Allah ömür və Azərbaycanın sevimli sizin ki, çox sağ olun, Habil müəllim. Mən ona inanıram, çünki o Səyyarə xanımın əlindən çıxan veriliş, onun qəlbindən çıxan veriliş necə olacaqsa gələcəyi, bax, indəndən görürəm. İş gələcəkdə mən olmasam, deyərsiniz, Allah rəhmət eləsin, belə bir söz demişdi, gəldi yerini tutdu. Abim, Allah sizi var eləsin. Çox sağ olun. Gələn ayaqlarınız var olsun. Biz sizi çox istəyirik. Mən dəfələrlə sizə olan istəyim bəyan eləmişəm, evdə eləmişəm, həyatda da dəfələrlə eləmişəm. Allah sizi var eləsin və başımızın üzərindən heç bir vədə süfrəmizin başından əsqi eləməsin. Abim, çox təşəkkür edirəm. Gözəl. Var olun. Böyük, doğrudan da xoşbəxtlikdir və doğrudan da tarixə yazılan bir gündür ki, məhz bu gün verilişimizin ilk gününü, ilk xeyir duasını məhz ustad sənətkar sağlığında mən əvvəl də dedim də deyirəm, öz heykəlini qoymuş sənətkardan aldıq bu xeyir duanı, bu təbriki və onun gəlişi doğrudan da bugünkü məclisi, bugünkü verilişi daha da rövnəqləndirdi. Təşəkkür edirəm, ağalar müəllim, çox sağ olun. Səyyarə xanım, var olasınız. Qoy deyim elə tamaşaçılar da işitsin. Bu kanalda yaxşı mənada qəribə bir müstəqillik var. Ondan sonra azadlıq var, fikir azadlığı var. Yəni, demokratik ruh burada daha çox güclüdür. Və ona görə də yaradıcı insanları özünə cəlb edir. Bu veriliş, bəli, uğurlu olacaq, davamlı olacaq, görəcəyik. Amma bircə xahişim var. Rəhmətli Hüseyin Arif demişəm. Bizi unutmayın. Əstəğfurullah. Uğurlar olsun. Bizim yadımızdasınız. Çox sağ olun və biz də ilkin olaraq yenə söz veririk ki, Allah ömür versin və sağlıq versin ki, biz daha gözəl-gözəl məzmunlu verilişlər sizə, tamaşaçılarımıza təqdim edə bilək. Və doğrudan da mən inanıram ki, burada doğrudan da ərsəyə gətirdiyimiz proqramlar çox əvəzsiz olacaq. Çünki doğrudan da ağalar mənim sözünə qüvvət olaraq burada da çox gözəl, müsbət bir aura var, yaradıcı bir ortam var. Yaradıcı insan da nə istəyir? Müstəqillik, azadlıq ki, istədiyi məhsulu ortaya qoya bilsin. Və Uğur İnstrumental Ansamblı, Ələkbər Ələkbərovun rəhbərliyi etdiyi, Respublikamızın əməkdar artisti Elşan Mansurov, təşəkkür edirəm və digər heyət, indi çox üzr istəyirəm, hamımızın bir-bir adını çəkə bilmirəm. Vüsal Zamanov, bizim çox sevilən ifaçımız, hər birinizə minnətdarlıq edirəm və sonluğu bir vuraq da, bugün üçün bir nidanı vuraq. Buyurun. Görəndə onaram dəyərində həm də
Təşəkkür edirik. Bir daha deyirik. Çox sağ olun. Minnətdarıq. Bəli, əziz tamaşaçılarımız, əziz dinləyicilərimiz, bu sirli nə vaxt, nə baş verəcəyi məlum olmayan bu dünyadan bir proqramımızı da sizinlə birgə beləcə yekunlaşdırırıq. Əsas bilirsiniz nədir? Bu görüş, bugünkü təmas və ünsiyyət ürəyimizcə idi. Çünki bu könlün istəyi idi. Ürək ki, belə deyək də, ürək və istək könüldə möhürləndi. Deməli, o qocalan deyil. Deməli, o itən deyil. Nə qədər dolayısı məqamlardan və hadisələrdən keçsə də. Bəli, arzu edirik ki, belə deyək də, könül xoşluğunuzu və dünyanızın rahatlığını həmişə, hər zaman həqiqətin sərin kölgəsində tapasınız və bu istəklə də sizə sağ olun, deyirik özümüzə də salamat olmağı arzulayırıq.